Salam, mən Nərmin müəllimə. Sizinlə növbəti bölmə, cənnəti vurğunların qarşılıqlı həyat fəaliyyəti bölməsini sahib paylaşacağım. İzaha başlamamışdan əvvəl demək istəyirəm ki, əyani və onlayn dərslərimizə qoşulmaq üçün aşağıda qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Başlayaq. Bitkilərdə iki qat mayalanma prosesi baş verən orqan necə adlanır? Orqandırsa, bu çiçəkdir. Çiçəyin də ən dəqiqdə seç qat mayalanma baş verir hissəsi olan yumurtalığının yumurtacıqlarında. Meşə cilası çiçəyi içələn bitkilər üçün ümumi olan əlamət hansılardır? Meşə cilasının çiçək qrupu sadə, salxım, inci çiçəyində sadə, salxım, çərəmdə sadə, salxım. Belə görsən ki, hamısının salxım çiçək qrupu var, elə A bəndidir. Amma baxacağımız variantlarda hamısı çiçəklənən bitkilərdir, belə bir nüans yoxdur. Hamısı çox ilik və ot və çollardır. Meşə cilası ağacdır. Hamısında meyvə şirəli çəyirdək və cilə meyvədir. Ümumiyyətlə burada çəyirdək meyvə budur. Cilə meyvə budur, çirəmli isə buynuz meyvədir. Hamısında meyvə, buynuz meyvə, cilə meyvədir. Yəni, meşə cilası çəyirdək meyvədir. Növbəti. Üç, iki qat mayalanma qabiliyyəti olan bitkiləri seçin. İki qat mayalanma qabiliyyəti olan bitkiləri seçin. Hə, biz burada seçməliyik. Örtük toxumları, qaraltılcı baxan, qoz öyrəmir. Çox da bu olacaq A bəndi. Çünki şan, küknar, çılpaq toxumudur və onlarda iki qat mayalanma prosesi baş verilmir. 50 küknar toxumun əmələ gəlməsi üçün mayalanma bilavasitə neçədir? Hüceyrə iştirak edir. Küknar bitkisində, yəni çılpaq toxumu bir bitkidir. Bir toxum əmələ gəlməsində iki hüceyrə iştirak edir. İndi burada da 50 toxumun əmələ gəlməsi üçün neçə hüceyrə iştirak edəcək? 50 olsun ki, 100. 50 də xaş-xaş toxumu əmələ gəlibsə, xaş-xaş artıq örtük toxumlu bitkidir. Yəni orada iki qat mayalama prosesi baş verəcək. Mayalama prosesinin bilavasitə neçə ədəd hüceyrə iştirak etmişdir? Hüceyrə deyirsə, deyirik 4 dənə. 4 dənə hüceyrədən bir dənəsi yumurta hüceyrədir. Bir dənəsi mərkəzi hüceyrədir. İki dənəsi isə spermidir. Yəni bizdən soruşsa hüceyrə deyirik 4 dənə. Amma qamit desə mərkəzi hüceyrə saymırıq deyirik 3 dənə. Çünki mərkəzi hüceyrə diploid xromosom dəstə nümayişdir və qamit deyil. Neçə ədəd hüceyrə iştirak etmişdir? 50 vurulsun 4, 200. Əgər bitkidə tozlanma getməzsə, nə əmələ gəlməz? Toxum və meyvə əmələ gəlməz. Meyvə bəzən əmələ gələ bilər. Axta bitkilər vardır ki, mayalanma getmədən, tozlanma getmədən, mayalanma getmədən yalançı meyvələr var idi. Hansı ki, çiçək yatağı dişləşə bilir meyvə yanlığının əmələ gəlməsində. Həmin bitkilərdə axta meyvə əmələ gələ bilər. Amma toxum ümumiyyətlə əmələ gəlməyəcək. Yəni, mütləq şəxsə mayalanma baş verməlidir ki, tozlanma, mayalanma baş verməlidir ki, toxum əmələ gəlsin. X, Y, Z-i müəyyən edin. Çiçəkləri iki cinslidir. Bu, noxud üçün xarakterdir. Qarğıdalı bir cinslidir. Dişi çiçəkləri, qıçı çiçəkləri, su çiçək qrupundadır. Bir evli bitkidir. Bu, qarğıdalı üçün xarakterikdir. Çünki, ümumiyyətlə, bir evli çevrini, bəlkə bunu istəyirsə, iqri qayda edəcək də baxıb bundan axırda. Çünki, ümumiyyətlə, bir evli çevrini söhbət, ümumiyyətlə, bir cins yaratdır. Noxud iki cinsli bitkidir. Sonra, ümumiyyətlə, mən evlidən danışmayacağım. Ama hər evim aldan gəlin, hər şey. İkini yazmayaq, sual olaraq saxlayaq. Küləşlə çarpan tozlanır, bu 100% qarğıdalıdır. Çünki noxud öz-özünə tozlanan bitkidir. Erkək çiçəkləri, sübücək çiçək qrupuna toplanır. Bunu biz bayaq vurğulamışdıq, bu qarğıdalıdır. Sonra meyvə yanlığına görə meyvəsi qurudur. Bu, hər ikisinə aiddir. Noxud da, buyunuz meyvədə qarğıdalıdır, dən meyvədir. Hər iki, noxud da paxla meyvədir, üzrəsində qarğıdalıdır, dən meyvədir, hər ikisi qurudur. Ehtiyac qida maddələr üçün ləpə yarpaqlarında yerləşir. Ləpə yarpaqlarında toplanması bu, iç ləpələr üçün xarakterikdir. Bu olacaq 6. Demək ki, içini yedir. Və yazılan ümumiyyətlə, iki cinsli çiçəklər olan bitkilərdə bir evli çiçəklə söhbət ümumiyyət olmaq, yəni onunsa iki evli olması şansı yoxdur. Nəysə, yazıblar, eyb yoxdur. Bizdə cavabı yoxdur, heç bir problem yoxdur. Götürək, davam edəyək 8. İki evli bitkinin çiçəklərində mitoz, meyoz və tozcu borusunun əmələ gəlməsi baş verə bilirsə, bu çiçəkləri adlandırmaq olar. Mitoz və meyoz həm dişi, həm də erkək çiçəklərdə baş verəcək. Amma tozcuq borusu əmələ gəlirsə, yoldaşlar, tozcuq borusu əmələ gəlir, məhz dişi cihdə.
Bu dişi cildi. Dişi cildin ağızcığına düşür. Tolcuk dənəsi, yəni tozlama baş verir. Ondan sonra tolcuk borusu, tolcuk dənəsi. Cücələr baxımında tolcuk borusu əmələ gətirir ki, getsin yüksək hissəsinə çata bilsin. Bu tolcuq borusudur və yalnızca dişi bitkidir, yəni erkək bitkidir. Yoxdur. Deməli, bu dişi bir cinsli bitkidir. Niyə? Çünki onsuz bizə demişdik, iki evlidir. İki evlidir, iki cinsli olma söhbəti yoxdur. İki evli bitkinin çiçəklərində mitoz, meyoz proseslər gedirsə, lakin tolcuq borusu əmələ gəlmirsə, bu isə artıq erkəkdir. Tolcuq borusu əmələ gəlirsə, bu dişidir. Tolcuq borusu əmələ gəlmirsə, bu erkəkdir. Devam edirik. Növbəti. X bitkisini müəyyən edin. Baxırıq, meyvəsi çox toxumludur, çiçəyi sadə, çiçək yanıqlıdır, çiçəyi saplaqlıdır. Baxaq. Bir buğda. Çiçəyi saplaqlı deyir, getdi. İki inci çiçəyi. Meyvə çox toxumludur. Bəli, çiçəyi saplaqlıdır. Bəli, çiçəyi sadə, çiçək yanıqlıdır. Bəli. İki gedəcək. Alma. Meyvə çox toxumludur. Bəli, çiçək yanlığı sadədir, xeyr, mürəkkəbdir. Kələm, yenə çiçək yanlığı mürəkkəbdir. Soğan, bəli, çiçək yanlığı sadədir. Deməli, meyvəsi çox toxumludur. Bəli, yəni qutucuq meyvədir, soğan da inci çiçəyinə seçilən meyvədir. Çiçəyi saplaqlıdır, soğan da bəli, çiçəyi sadədir. Bəli, çünki fəslənin nümayəndəsidir, çiçək ürəyindir və s. Yəni olacaq 2-5. Buraxılmış sözlərin ardıcıllığını müəyyən edin. Zəncir otunun çiçəkləri. Aha, baxaq görək nə gedir burada. Hə, zəncir otunda hamısı dilgi şəkillidir və hətta həqiqi dilgi şəkillidir. Olub. Çiçək qrupunda yerləşirsə və çiçək qrupunda. Çiçək qrupu isə səbətdir. 4. Onun toxumlarında küləklə yayılmanı təmin edən uçağanlar vardır. Bir, yəni hansı ki yazda və yayın əvvəllərində biz çəmənlikdə, cəzlikdə, belə deyək de, yumru formada hansı ki qopardırıq. Biz də bəlkə də şimdi bir bölümdə kimi gəlir, amma sonra onu havada üfürürük və ətrafa səpələnir. Yəni uşaq vaxtı çox etmişik. Bax, həmin o zəncir otunun meyvələridir bizim gördüyümüz və onda uçağanlar vardır. Küləklə yayılmaq üçün uyğunlaşmadır əslində. Yəni küləklə havada biz onu da görə bilmərik. Çəməni sakit havada görə bilərik. Onu da dərib üfürürük, yəni artıq biz külək yaradırıq və ətrafa səpələyirik. İzah bu qədər. Növbəti izahda görüşənə dək uğurlar.